Ay üzünü nicarım, kime mehman olacaqsan? Bir söylə, kim nişənlə şayan olacaqsan? Şahlıq çətri var başının üstündə. Bu axşam əmbər çətirində kimə sultan olacaqsan? Şəkər demərəm mən sənə, ondan da şirinsən. Dilbən necə bir bəxtəvərə can olacaqsan? Zülmək gecə, sən nurlu çıraq, bək gözə gəlmə. Ey abəyaz, sən kimə canan olacaqsan? Getdi necə bəs, tab eləsin hicrə nizami. O xəstə ikən, sən kimə dərman olacaqsan?